Amma öz ölüsünü həyətində dəfn edir. Kənd qəbirstanlığa çevrilib. Qəribə görüntülər Qubanın Zərquva kəndindəndir. Kənddə hər nəslin öz qəbirstanlığı var və vəfat edənlər ailəyə məxsus ərazidə torpağa tapşırılır. Zərquva kənd sakinlərinin öz adət-ənənələri var. Bu adət-ənənələrindən biri də kənd sakinləri ölülərini qəbirstanlıqda dəfn etmirlər. Hərə öz ölüsünü öz həyətində dəfn edir. Kənd sakinlərinin dediyinə görə bu ənənənin tarixi 13-cü əsrdən başlayıb. Həmin dövrdə bu ərazidə müxtəlif tayfalar məskunlaşıb. Həmin tayfaların hərəsinin öz qəbirstanlığı olub. Hər tayfa dünyadan gedən qohumunu öz qəbirstanlığında bastırıb. Bu ənənə indiyə kimi davam edir. Hər kəs kəndin içində kimsə əbədi doymaq olubsa, uyubsa, ölübsə, hamısını bastırıblar öz tayfalarına görə. O da öz torpaq ərazisində, öz bağında üçün bastırıblar. Zərquvada həmin tayfaların varisi olan 20-dən artıq nəsil yaşayır. Hər nəslin isə öz qəbirstanlığı var. Cəmi 1200 nəfərə qədər əhalisi olsa da, qədim tarixə malik Zərquva kəndində 20 qəbirstanlıq var. Qəbirstanlıqlar həyət yanı sahələrdə yerləşir. Həmişə vaxtdan-vaxta da bizə həyətən sahələrdə dəfn edirlər. 8-ci əsrdən götürdü bu kənd ki, bu kənd formasını alıb müəyyən tayfaların yığışması nəticəsində